Qazaxda su varma sistemləri yenilənir, su kanalları əl və texnika vasitəsilə təmizlənir, əsaslı təmir olunur. Bəzi su kanallarında isə betonlaşdırma işləri görülür. Rayonda ümumi olaraq 18.321 hektar həyat yanı və pay torpaq sahələr su varılır ki, bunun da 11.863 hektarı öz axını ilə 6.558 hektar sahə isə mexaniki üsulla, yəni nasos stansiyaları vasitəsilə su varılır. Bəzi ərazilərdə olan su kanalları və arxların təmiz qalması üçün il boyu əllə və texnika vasitəsilə işlər görülür. İndiyənə kimi də 550 bin kub Lildan təmizləmə, Çöl-Köstdən təmizləmə işləri aparılıb, o da 290 km məsafə edilir. Ondan əlavə rayonumuzda əsaslı təmir işləri görülübdür. Sol sahil kanalından 3-16 km tam əsaslı təmir olub, beton üzrə örtülmüşdür. Onun əlaqə uzunluğu 8 km qadimi arx təmirçilər arxında hal-hazırda əsaslı təmir işləri başlanılıb və davam etdirilir. Bununla əlaqədar 2001-ci il Ekotestlərinə hazırlıq üçün nasos stansiyalarında da cari təmir və sazlama işlərinə başlamışıq. İşlər də davam etdirilir. Əkin sahələrimiz var, taxıl sahələrindən əkmişik, heyvandarlıqla məşğuluq. Suvarma suyundan il ərzində daima təmin olunmuşuq, heç bir problemlərimiz olmur. Sağ olsun, Qazaq Suvarma Sistemləri İdarəsi daima bizim təsərrüfatımızı vaxtı-vaxtında suvarma suyundan təmin edirlər. Qeyd edək ki, rayonun 2-ci Şıxlı kəndində 2-ci Şıxlı 1-ci pillə nasos stansiyasının və əhalinin 550 hektar həyət yanı və pay torpaq sahələrinə xidmət edən örtülü suvarma şəbəkəsinin yenidən qurulması işlərinə başlanılıb. Əhalinin müraciəti nəzərə alınaraq 2021-ci ildə isə Kür çayından İncəsu çay su anbarını su ilə qidalandırmanı yaxşılaşdırmaq üçün əlavə nasos stansiyasının quraşdırılması planlaşdırılır.